Biz xəbər xatirinə xəbər vermirik. Tovuz Silradio Company MMC'nin nəzdində fəaliyyət göstərən kristaltv.az saytının şuarı belədir. Fəaliyyət göstərdiyimiz 2 ildən çox müddət ərzində çalışdıq ki, obyektivlik, qərəzsizlik və operativlik prinsipinə sadiq qalaraq izləyicilərimizin xəbərə olan tələbatını tam təmin edək. Kristal TV-nin fəaliyyətində ara sıra fasilələr oldu ki, bu da sırf daha keyfiyyətli informasiya istehsal etmək üçün yeni texnika alınması və quraşdırılması ilə bağlıdır. 5 aprel 2023-cü il saat 12:00-dan etibarən yayımımız yenə fəaliyyətini müvəqqəti olaraq dayandırdı. Fasilə müddətində saytın dizaynının yenilənməsi, həmçinin daha keyfiyyətli xidmət göstərməsi üçün digər dəyişikliklərin edilməsi planlaşdırılır. Beləliklə, siz qısa vaxtda tam fərqli Kristal TV görəcəksiniz. Yüksək səviyyəli, bacarıqlı, peşəkar heyətdən ibarət sayt bir-birindən maraqlı TV proqramlar üzərində çalışır. Saytımız qısa bir aradan sonra izləyici qarşısına gündəlik 16 saatlıq canlı yayım təqdim edəcək. Hazırda yeni binası təmir olunan Kristal TV ilkin mərhələdə Facebook sosial şəbəkəsi üzərindən canlı radio yayımı da həyata keçirəcək. Odur ki, diqqətiniz bizdə olsun. Tezliklə qarşınızda olacağıq.